ermənin qabanda sınmadığımız oğlanlar gəlib məmurların qabanda sınmır. Amma biz sizin nasıl oğlanda əriyik biz burada. Bu ayın 30-una qədər mənim kimi baxılması bizim tökü adam batsın qabında uzun yandır. Kanalımıza müraciət edən vətən müharibəsi qazisi Əmrah Sadıqov bildirir ki, ayağında olan zədə nəticəsində çalışa bilmir. Əlavə edir ki, bununla bağlı aidiyyatı qurumlara və əsasən də Ağdam rayon icra başçısına müraciət etməsinə baxmayaraq, ona məşğulluq mərkəzi tərəfindən 3 baş iri buynuzlu heyvan verilib və daha sonra onlar da ölüb. Hazırda nə müalicəsini edə, nə də maddi olaraq dolana bilmir. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və aidiyyatı orqanlara müraciət edərək ona yardım edilməsini xahiş edir. Dəfələrdən getmişəm Ağdam İcra Hakimiyyətinin qəbuluna, qapıdan təqrir qovub, dəfələrdən Müdafiə Nazirinə əmr telegrama göndərmişəm, işimə baxmırlar, Sahil Babayevə də telegrama vurmuşam, işimə baxmırlar, üç baş iri buynuzlu heyvan verdi məşğulluq tərəfində, o da öldü. Dərdimizi biz kimə deyək, heç bizə baxan yoxdur. Deyirlər ki, qazilər baş tacımızdır. Amma heç bizim ayağına tozuna qoyan yoxdur. Bu da bizim qazilərə hörmət qoyduğumuz. Dəfələrdən o yer orqan qalmıyor, çağız açmayam. Gelsən Ağdam başçısına, Ağdam başçısı Vaqif Həsənov qapısından qovur. Gelsən Ağdam Sardar hospitalına, deyirsən, nə qalmışsan, avtohuliqanına qələmsən, sən oradakı təkə qaldımsan. Gelsən yenə Sardar hospitalına, mayor deyir ki, sən sənədini mən verməli deyirəm, sən nazirin verməlidir. Nazirim deyir, həkimi verməlidir, həkimi deyir, nazirin deyir. Bezmiş şey, dəfələrdə o yol yoxdur ki, o orqan yoxdur ki, ağız açmayaq. Bəsirini bu qədər hörmətsiz eləmin bizə. Dəvə dərman pulu tapıram, mənim bacım gedib işləyir, dəvə dərman alır. Fakt mən işləyib ona verməliyəm, amma o mağazanı verir. Bu da qayda qanun. Ermənin qabanda sınmadığımız oğlanlar gəlib məmurların qabanda sınmır. Amma biz sizin nasıl oğlanda əriyik biz burada. Bu ayın 30-una qədər mənim kimi baxılması bizim tökü adam batsın qabında uzun yandır. Müalicəmi vaxtında keçib gedəmirəm müalicəyə. Həm onun sənədlərimi Yaşar Fonda ağız açıram, Yaşar Fond deyir ki, 50-liyin sənədini bil. Peki onu vermirlər ki, gedim Yaşar Fonddan müalicə alım, dəvə dərman yeyim. Milli mədrisə məktub göndərmişəm, əmək əhali sosiala məktub göndərmişəm, Müdafiə Nazirinə zəng ki, məktub göndərmişəm. Sahil Babayev üst başı nək verdi, sağ olsun, özü kimi elə o da zay çıxdı getdi. Dəfələrlə filan dedim, çıxdırız orada deyir ki, Qarabağ əlilərdir, Qadir əlilərdir, Şəhid əlilərdir, incitməyin. Amma bizi incidirlər. Vətən uğrunda canımızı küçük günə qoymuşuq. Baba yox, şərtləri kəsilməyə, amma işləmir əgər. İşləmir, valla billahi işləmir. Dəvə darmağını yerlədə bezmiş yalıyor. Çox xahiş edirəm ki, mənim işimə baxırsın. Maddi durumum biraz pisdir. Dövlətdən xahiş edirəm, canım ayrıbaşı komandalarımızdan çox xahiş edirəm ki, bizim işimizə baxsınlar. Müdafiə Nazirindən də çox xahiş edirik ki, bizim işimizə baxsınlar.